2023-2024-cü tədris ili üçün müəllimlərin işə qəbulu imtahanlarının suallarından narazı qalan bir qrup Azərbaycan Dili və Ədəbiyyat müəllimi Elm və Təhsil Nazirliyinin qarşısında etiraz aksiyası keçiriblər. Onlar Azərbaycan Dili və Ədəbiyyat fənni suallarında nöqsanlara yol verildiyini bildiriblər. Müəllimlər sualların çətinliyi və quruluşundan gileyləniblər. Durğu işarələrində şəxsən səhv var idi. Bunu müəllim, ekspert müəllim çıxdı canlı yayında, deməli, Təhsil TV-də izah etdi. Bilmədim, izah etdi, yəni nədi? Obrazın adı səhv idi dərs, deməli, hekayəsində. Bunu artıq səhv idi, biz bunu səhv görmüşdük, amma orada düzəliş etmişdilər. Bir çox səhvlər var idi. Səhv o tərəfə qalsın. O ki, qoyulan suallar var idi. Sualla, belə deyək, vaxt uyğun gəlmirdi. Testologiya prinsipi tamamilə pozulmuşdu. Bərabər imkanlar tamamilə bu prinsiplər pozulmuşdu. Tərtib olunan 40 sualın hər biri çətin idi. Düşünün, yəni imtihan 60 sualdan ibarət olur və imtihanda onun 40 dənəsi dil və ədəbiyyatdan olur, 20 dənəsi metodikadan olur. 40 dənə sualı Təhsil Nazirinin öz müəllimi çıxıb orada izahını verib. Təkcə 40 dənə sualın izahı üçün 2 saat vaxt gedib. Yəni düşünün, sualların cavabını bilə-bilə, orada stolun üstündə etalon cavabdan oxuyuq ya, bunun cavablarını 40 dəqiqə izah edib. Və müəllimlərdən də bunu 60 sualı 2 saat həll edilməsini, belə deyim də, istənilib imtahandır. Etirazçılar qüsurlu imtahan sualları səbəbindən Azərbaycan Dili və Ədəbiyyat imtahanının yenidən keçirilməsini tələb edirlər. Məsələ ilə bağlı Elm və Təhsil Nazirliyinin mövqeyini öyrəndik. Cavab belə oldu. 14 iyul tarixində Azərbaycan Dili və Ədəbiyyat fənni üzrə müəllimlərin işə qəbulu üzrə test imtahanı keçirilib. Namizədlərin apellyasiya müraciətlərinə əsasən suallar ekspertlər tərəfindən yenidən yoxlanılıb və 29-cu test tapşırığında səhv olduğu aşkarlanıb. Nəzərinizə çatdırırıq ki, həmin test tapşırığı 1280 nəfərə doğru, 3842 nəfərə səhv hesablanıb. 959 nəfər isə tapşırıq cavablandırmayıb. Sualın hamıya doğru hesablaması nəticəsində 1280 nəfərin nəticəsi sabit qalıb, 3842 nəfərə 2.5 bal, 959 nəfərə isə 2 bal artırılıb. Əlavə olaraq qeyd edək ki, 17 iyulda edilən apellyasiya müraciətləri İyulun 21-nə dək emal olunacaqdır. Bildirdik ki, Azərbaycan Dili və Ədəbiyyat fənni üzrə imtahan bir seans keçirilib və namizədlərə eyni məzmunda test tapşırıqları təqdim olunub. Qeyd edək ki, müəllimlər tələbləri yerinə yetirilməyənə qədər etiraz aksiyalarını davam etdirəcəklərini bildiriblər. Aynur Qara, Xəyal İskəndərov, APA TV.